NATO Rusiyanın demək olar ki, bütün Ukraynaya nəzarət etməsini istəyir. Bu açıqlama ilə Rusiya Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev çıxış edib. O, NATO ölkələrinin Ukraynaya getdikcə daha çox uzaq mənzilli silahlar verməsinin səbəblərini açıqlayıb. NATO o strategiyaları bütün Ukraynanın Rusiyanın nəzarətində olmasına çalışırlar. Ona görə də onlar Zelenski hakimiyyətdən daha uzun mənzilli silahlar verirlər deyə Rusiya Təhlükəsizlik Şurasının sədri müavini qeyd edib. Medvedev həmçinin sanitar zonanın yeni sərhədləri barədə də danışıb. O bildirir ki, sərhədlər Polşa ərazisindən keçəcək və bu tamamilə təhlükəlidir. Bundan əlavə Medvedev Rusiyanın güclü nüvə silahına malik olduğunu xatırladıb. Onların gücünün Yaponiyaya atılan bombalardan çox olduğunu vurğulayıb. Ukrayna prezidenti Volodymyr Zelenski Fransa lideri Emmanuel Macronun Olimpiya atəşkəsi barədə təklifini rədd edib. O bildirib ki, ölkəsi üçün belə bir kritik məqamda analoji təşəbbüslərə ehtiyac yoxdur. Ukrayna liderinin toxunduğu daha bir məsələ hava hücumundan müdafiə sistemləri ilə bağlı olub. Zelenski ölkəsinin hava hücumundan müdafiə sistemlərinə olan ehtiyacın 25%-ni təmin edə bildiyini söyləyib. Ukrayna səmasında üstünlüyə malik olmaq üçün əlavə olaraq 130 müasir qırıcıya ehtiyacın olduğunu bildirib. Ukraynanın dövlət başçısı bildirib ki, məhz bu səbəbdən Rusiyanın hərbi hava qüvvələri öz ərazisindən belə ölkəsindəki obyektlərə asanlıqla zərbə endirə bilir. O, Rusiyanın cəbhə boyunca irəlilədiyi barədə sualı da cavablandıraraq bunu çox da ciddi uğur saymadığını bildirib.